Ümumdünya Heyvan Sağlamlığı Təşkilatı tərəfindən bir sıra Avropa ölkələri arasında quşlar arasında aşkar olan xəstəliklər Azərbaycan hökumətinin də hərəkətə keçirib. Qida Təhlükəsizliyi Agentliyi yarana biləcək təhlükə ilə əlaqədar ölkəyə ixal edilən quş əti və digər quş məhsulları üzərində nəzarət tədbirlərini gücləndirib. Qurum sahibkarları diqqətli olmağa və ixal olunan məhsulların sağlamlığına nəzarəti gücləndirməyə çağırır. Bizim ticarət partnyoru olan ölkələrimizdən də ki, Macaristan, Polşa, Slovakiya, Çexiya, Ukrayna, bu ölkələrdə də quş qripinin baş verməsi barədə məlumatlar əldə elədik. Həmin ölkələrdən quşçuluq məhsullarının ixalına xəstəlik baş verən ərazilərdən, ancaq Ukraynada xəstəliyin yayılması və müəyyən xüsusiyyətləri nəzərə alınaraq epizodik vəziyyət stabilləşənə qədər Ukraynadan bütövlükdə diri quş və quşçuluq məhsullarının ixalına məhdudiyyət tətbiq olunmuşdur. Xəbərdarlığa baxmayaraq bazarlarda quş əti məhsullarına tələbat yüksəkdir. Satıcıların hər birində məhsulların sağlamlığa və satışa yararlı olmasına dair sertifikat var. Quşçuluq məhsullarının ixalı ilə bağlı bəzi məhdudiyyətlər qoyulub və nəzarət gücləndirilib. Bu məlumatdan xəbəriniz var ya yox? Bununla bağlı xəbərim yoxdur, amma belə deyə bilərəm ki, məhsullarımız xaricdən gəlmir, yerli tələbatımızı ödəyir və yəni yerli məhsullardır. Səhiyyə Nazirliyi tərəfindən icazə kağızımız var. Yəni bütün mallara da ki, hər ay nəzarət olunur. Hamısı firmalardan gəlir. Bakıda, Azərbaycanda olan firmalardır. Siyazən mallıdır. Hamısında sertifikat olur. Bizim çolpalar Qəbələdən gəlir, İsmaildən gəlir. Alıcılar da quş əti məhsullarını rahatlıqla alır və istifadə edirlər. Hamısı təmiz mallardır. Özümüzdə alıb istifadə edirik. Heç bir problem yoxdur. Həmişə alıram. Təmiz. Yəni keyfiyyətli maldır. Mən həmişə burdan mal almışam, həmişə keyfiyyətli olub. Yeri gəlmişkən, Qida Təhlükəsizliyi Agentliyi nəzarət tədbirlərinin gücləndirilməsi məqsədi ilə Ukrayna ərazisindən gələn yaxud tranzitlə keçən nəqliyyat vasitələri ilə bağlı gömrük sərhəd keçid məntəqələrində müvafiq tədbirlərin görülməsi üçün Dövlət Gömrük Komitəsinə müraciət edib.